Tağıyev 1838-ci ildə Bakıda Başmaq cəhəlləsində doğulmuşdur. Atasının səhərdən axşama dək çalışdığını, ailəni ağır zəhmətlə dolandırdığını görən Zeynalabdin ona kömək etmək istəyir. 10 yaşında olarkən o bənna köməkçisi işləməyə başlayır. Hələ gənc ikən mahir inşaatçı kimi ad qazanır və böyük tikinti işlərinə rəhbərlik etməyə başlayır. 1873-cü ildə Hacı Zeynalabdin Bibi Heybətdə yer icarəyə götürür və burada neft quyuları qazdırır. Ancaq quyulardan uzun müddət neft çıxmır. Amma Zeynalabdin səbirlə başladığı işi davam etdirir. Nəhayət, günlərin birində onun neft quyuları fantan vurur. Beləliklə, Başmaqçı Tağının oğlu Zeynalabdin Milyonçu Tağıyevə çevrilir. 1919-cu ildə Novruz bayramı ərəfəsində bir qrup şagird iyanə toplamaq üçün dövlətli şəxslərin evlərini, idarələrini gəzirdi. Onlardan Rıza adlı birisi təklif etdi ki, Hacı Zeynalabdinin də evinə getsinlər. Belə də etdilər. Lakin qapıda dayanan gözətçi onları içəri buraxmadı. Onda Rıza gözətçiyə dedi, Hacıya çatdırın ki, içəri şəhərli Hacı Əlağanın nəvəsi gəlib. Birazdan uşaqları Hacının iş otağına ötürdülər. Kresloda əyləşmiş Hacı üzünü Rızaya tutub dedi, Sən mənə xəbər verilən kişinin nəvəsisən? Bəli, Hacı ağa, deyə Rıza hörmətlə cavab verdi. Tağıyev iyanə qutusunu göstərib xəbər aldı. Bu qutuya başqa adamlar da pul salıbmı? Uşaqlar dedilər ki, bəli, qutuda pul var. Onda Hacı dedi, bu qutunu aparın məktəbə, mənə başqa bir boş qutu gətirin. Birazdan uşaqlar boş qutu ilə geri döndülər. Hacı qutuya bir pul qəbzi saldı. Məktəbdə qutunu açanda məlum oldu ki, Hacı yetim və kasıb uşaqlarının xeyrinə 5000 manat iyanə verib. O zaman 1 manata 2 qoyun almaq olardı. Tağıyev vaxtı ilə daşınan işləyərkən istifadə etdiyi baltanı evinin ən görkəmli yerində divardan asılmış. Son dərəcə zəngin bir evin divarında bu köbut alətin asılması çoxları tərəfindən təəccüblə qarşılanırmış. Hacı isə onlara deyilmiş, hər gün bu baltaya baxıb keçmiş günlərimi yada salıram ki, naşükürlük qurdu ürəyimə yol tapmasın. Bir gün Axund Hacı Əbu Turab, Hacı Zeynalabdin üçün Yasin surəsini oxuyub tərcümə edirdi. 82-ci ayəyə, yəni Allah bir şeyə iradə eləsə, ona ol deyər, o da dərhal olar. Ayəsinə çatanda Hacı soruşdu. Axund, mənim bu qədər var dövlətim var. Yəni, Allah istəsə bir anın içində onu əlimdən alar. Axund cavab verdi, bəli, istəsə alar. Azərbaycanda Sovet hakimiyyətinin qurulması ilə demək olar ki, bütün sərvəti əlindən alınan Hacı vəsiyyət edir. Öləndə məni Hacı Əbu Turabın ayağının altında dəfn edərsiniz. Çünki onun ayağının bildiyi mənim başım bilirmiş. Hacı Zeynalabdin Tağıyev xalqımızın yaddaşında böyük xeyriyyətçilik işləri ilə qalıb. O, Bakıda şollar suyu çəkdirmiş, qızlar seminariyası açmış, bir çox yazıcılara, alimlərə, sənət adamlarına yardım etmişdir. 19-cu əsrin 90-cı illərində Hindistandan vətəninə gedən John Daltrey adlı bir ingilis sadəqanı Hacının qonağı olarkən onun xeyriyyətçilik və mariflik fəaliyyətinə o qədər heyran olmuşdu ki, ölkəsinə qayıtdıqdan sonra Edinburg şəhərində öz vəsaiti hesabına Hacının abidəsini ucaltdırmışdı. Bu, Avropada ucaldılan ilk Azərbaycanlı heykəli idi.